Hər vaxtınız xeyir, əziz xeyirvar izləyiciləri. Müasir dövrdə artıq dəb halını almış saç həkimindən danışacağıq bugün. Studiyamızda da bu mövzumuzu müzakirə etmək üçün mütəxəssis dəvət etmişik. Araz Əmirov, dermatoloq, saç həkimi üzrə mütəxəssis. Xoş gəlmişsiniz, Araz bəy. Xoş gördüm, Məyə xanım. İstər Türkiyədə, istər Azərbaycanda, istər dünyanın hər bir yerində saç həkimi yapma haqqına sahib olan branş sahibləri plastik cərrahlar və dermatoloqlardır. İxtisasca dermatoloq ola bildiyim üçün saç həkimi haqqı yapma haqqına sahib olan bir doktorum. Ən son saç həkimi texniyi nə isə, FUE olsun, DHA olsun, Safir saç həkimi olsun, sedasyonlu saç həkimi onu hastalarımıza yapıyoruz. Saç həkimi yapılan hastalara bir gün sonra sarğıları açılır, iki gün sonra iki kama yapılır, bir hafta sonra qabuq dökmə əyləmi yapılır. 3 ay sonra əkilən köklərdən yeni saçların çıxması başlayır. 6 ayda əkilən saçların 60-70% 8-12 ayda tamamı çıxmış olur. Aynı zamanda həm Azərbaycandan olan yəni arkadaşlarımıza, həm yurt dışından gələn arkadaşlarımıza saç həkimi yapıyoruz. 100% ağrısız sedasyonlu saç həkimi yapıyoruz. Saç həkiminin hər texniyini FUE olsun, DHA olsun, Safir olsun, hər texniyi sizin üçün yapıyoruz. Saç əkilməsi və saç əkmə üsullarından danışaq ki, tamaşaçılarımız da məlumatlansın. İlk öncə icazənizlə izləyicilərimizə saç tökülməsi ilə bağlı bir qısa məlumat verək. Saç tökülməsi bilirsiniz ki, geniş yayılmış problemlərdən biridir. İstər bəylərdə, istər xanımlarda. Təbii ki, saç tökülməsini istər müalicə ilə, istər əməliyyatlardan qaldırmaq olar. Amma artıq saçlar tökülübsə, saç kökləri hipertrofiya olubsa, bunun yeganə çarəsi radikal birdəfəlik həlli saç əkmə əməliyyatıdır. Saç həkimi əməliyyatı hal-hazırda bütün dünyada ən müasir metod olan mikro-FUE metodu ilə icra olunur. Daha öncəki FUT metodundan üstünlüyü FUE metodundan ondan ibarətdir ki, adından məlum olduğu kimi follicle unit extraction saç köklərinin tək-tək çıxardılaraq ehtiyac olan sahələrə əkilməsi metodudur. Bu metodun əvvəlki FUT metodundan üstünlüyü odur ki, köklər zədələnmədən çıxarılır və əməliyyatdan sonra heç bir çapıq izi qalmadan nəticələr də çox belə deyək, mükəmməl nəticələr əldə etmək olur. FUE metodu lokal anesteziyaya yerli çəkməklə icra olunur. Saç kökləri donor bölgəsindən götürülür, əkmə ehtiyacı olan yerlərə mikrokanallar açılaraq nəql olunur həmin sahələrə. Donor bölgəsi pasientlərdə müxtəlif sahələr ola bilər. Ən sən nahiyəsi, başın arxa hissəsi, saqqal nahiyəsi, çənə altı hissə, sinə nahiyəsi və s. Bütün bu sahələrin içərisində ən etibarlısı, belə deyək, qalıcı və təbii nəticə göstərən başın arxasında olan ənsə nahiyəsidir ki, ənsə nahiyəsindən saç kökləri götürülür və həkim üçün istifadə olunur. Ənsə nahiyəsindən götürülən saç köklərin yerinə ən çox soruşurlar ki, yeni köklər çıxırmı? Yeni köklər çıxmır. Sadəcə elə bir şəkildə götürülür ki, yanında olan saçlar götürülmüş saçların yerini örtür və beləliklə balanslaşdırılmış bir nəticə alınır. Araz bəy, istəyirəm bizə deyəsiniz, biz məsələ mütəxəssis seçimi. Biz mütəxəssis seçimində nələrə diqqət etməliyik? Biz necə bilək ki, bu insan mütəxəssisdir? Saç həkimi çünki çox vacib məsələlərdən biridir. Bəli, saç həkimini etdirmədən öncə pasientlər nəyə fikir verməlidir? Təbii ki, mütəxəssis axtarırlar, mütəxəssis axtarışında olur. Amma biz hər zaman, hətta bizə müraciət edən pasientlərə vurğuluruq ki, bu işi araşdırmadan qərar vermək olmaz. Çünki götürülən saç köklərinin yerinə yenisi gəlmədiyi üçün bu əməliyyat uğursuz olduqda aradan qaldırmaq çox çətin olur. Müraciət elədikləri mütəxəssisin işinə baxsınlar, araşdırsınlar, pasientləri ilə əlaqə saxlasınlar, görüşsünlər. Məsələn, deyə bizə müraciət edən müayinə üçün gələn pasientlər istəsə də, istəməsə də saç həkimi olan pasientlərlə artıq kontakt olurlar. Çünki müayinəyə gələn bir pasient ən azından həmən günü, deyək ki, bir gün öncə saç həkimi icra olmuş pasientin sarğı açmasını görür, ilk yumasını görür. Ondan bir həftə öncə, 7 gün öncə saç həkimi pasientdə qabıq tökmə mərhələsini, ondan sonraki nəticəni, əgər bəxti gətirirsə, peripe üçün gəlmiş 2 ay, 3 ay, 4 ay öncə saç həkimi pasientləri görür və beləliklə artıq müayinəyə gələn pasient bir gün öncə əməliyyat olmuş pasienti görür, 7 gün öncə əməliyyat olmuş pasienti görür, aylar öncə əməliyyat eləmiş pasienti görür və artıq bir fikir yaranır ki, mütəxəssisə, həkimə etibar eləmək olar, yoxsa yox. Araşdırmadan, belə deyək, sadəcə bir məsləhətlə gedib saç əkdirən pasientlərin sonraki saç əkimləri, nəticələri heç də yaxşı olmur. Çünki bununla bağlı bizə demək olar, hər gün müraciətlər olur.
elə nəticələr olur ki, onları aradan qaldırmaq mümkün olmur. Eləsi olur ki, çox çətinliklə aradan qaldırırıq. Ona görə bizim də tövsiyəmiz odur ki, araşdırın. Araşdırarkən saç həkimi olunmuş, hansı həkimə müraciət edirsiniz, patientləri görün, onlarla danışın, soruşun. Məsələn, biz deyək ki, adi bir şey deyirik ki, saç həkimə əməliyyatı lokal anestezi, yerli keçməli icra olunur və heç bir ağrı olmur. Biz deyirik, heç bir ağrı olmur. Siz buyurun, müayənəyə gələn zaman artıq saç həkimi keçirmiş patientlərə soruşun ki, əməliyyat vaxtı ağrı olunmu, yoxsa olunmu? Sadə bir sual. Və beləliklə, növbəti sualları verərək araşdırıb qərar verə bilərsiniz ki, mən saç həkimi burada əməliyyatdırım, başqa yerdə əməliyyatdırım, hansı mütəxəssisə müraciət edirəm və doğru seçim eləmək lazımdır. Ruh Fitness Mərkəzi hər kəsi sağlam yaşam tərzinə dəvət edir. Müasir standartlara cavab verən zalda məşq edib, qısa müddətdə arzuladığınız fit bədən quruluşuna sahib olmaq üçün Ruh Fitness Mərkəzinə üz tutun. Ruhda fərdi və qrup məşqlər, peşəkar məşqlərin nəzarəti altında aparılır. Fitness mərkəzi həftənin 6 günü 24 saat ixtiyarınızdadır. Ruh Fitness mərkəzində düzgün və sağlam qidalanmağınız üçün Ruh Kitchen Cafe fəaliyyət göstərir. Ruh Fitness mərkəzi gücünə güvənənlərin məkanı. Sizin tətbiq etdiyiniz tükəkmə texnologiyasının digərlərindən fərqi nədir? Ümumiyyətlə, hal-hazırda ən müasir bütün dünyanın istifadə etdiyi metod FUE metodu. Bəzən izləyicilər, pasientlər qarışdırırlar. FUE metodu, bayaq dediyim kimi, follicle unit extraction, saç köklərinin tək-tək götürülməsi metodudur. Yəni, götürülmə metodu eynidir. Həkim texnologiyalar fərqlidir. Bəzən bizə sual verirlər ki, doktor, sizdə deyək ki, çox implant penlə həkim üsulu varmı və yaxud sapir üsulu, həkim üsulu varmı? Mən deyirəm ki, bunlar hamısı eyni texnologiyadır. Və belə də sual verir ki, FUE-dən üstünlüyü nədir? Deyirik ki, bütün saç həkimi əməliyyatları FUE metodla icra olunur. Yəni, bütün dünyada, hər bir yerdə, hətta ən geniş vüsət almış, bilirsiniz ki, Türkiyə saç həkiminə görə ölkələr arasında ən birinci yerdə olan ölkədir. Hətta orada, Avropada, dünyanın hər bir yerində FUE metodu tətbiq olunur. Həkim qaydaları bəli fərqlənir. Mikrokanallar açılaraq saç kökləri nəql olunur və yaxud da ki, çox implant pen deyilən qələm üsulu deyilər bəzən. Onun vasitəsilə həkim üsulu icra olunur, amma demək olar ki, texnika eynidir, əməliyyatın texnikası sadəcə hər birinin müsbət mənfi tərəfləri var. Onları da biz mütləq müayinəyə gələn pasientlərə ətraflı məlumat verir, izah edirik. Ümumiyyətlə, saç həkiminin əks göstəricisi var mı? Saç həkiminin əks göstəricisi var. Bütün müayinəyə gələn patientlər həkimdən öncə qan analizi verir. Əgər patientlərdə hər hansı bir yoluxucu infeksiya aşkar olunursa, deyək ki, hepatit, siflis, spid və s. xəstəliklər, o zaman biz onları lazımı mütəxəssisə yönəldirik və vurğuluruq ki, sizin saç həkimindən daha vacib bir probleminiz var, onları çözməniz lazımdır. Onları biz saç həkimindən icra eləmirik, göndəririk ki, yəni mövcud olmuş infeksiyanın müalicəsinə məşğul olsunlar. Həmçinin şəkərli diabet hansı xəstələrdə ki, deyək ki, qanda şəkər yüksəkdir, yaralanan sağalma ehtimalında problem ola bilər, ehtimal çətindir. Onlarda, yəni var belə miokard infarkt keçirmiş xəstələr, bu xəstələrə saç həkimi icra eləmir və 20 yaşın altında olan pasientlər. Bizə yəni olur 18, 19, 17 yaşında hətta olur ki, pasientə müraciət edir, tək saç həkimi deyil, saqqal həkimi ilə bağlı. Bu zaman biz deyirik ki, yəni 20 yaşın üzərində olması lazım saç həkimi. 20 yaşın üzərində istənilən yaşda, hətta 70-75 yaşında insanlara saç həkimi icra eləmək olar, dediyim problemlər əgər yoxdursa. Türk həkimi hansı mərhələlərlə icra olunur? Lokal anesteziyadan sonra birinci dediyimiz üsula, FUE üsulu ilə saç kökləri toplanır. Saç kökləri toplanan zaman həkiləcə sahənin ölçüsü nəzərə alınır. Sahənin böyüklüyündən, kiçikliyindən asılı olaraq hansı sayda bizə saç kökləri lazımdır. Öncə saç kökləri lazım sayda toplanır. Xüsusi məhlulda, soyucuda, müsbət 4 dərəcə temperaturda saxlanılır ki, uzun müddətli, yəni həkim zamanı, qriflər yaxşı nəticə olsun və bu müddətdə keçən müddətdə qriflər körlanmasın. Ondan sonra əkiləcək sahədə
öncədən planlaşdırılmış plan üzrə kökləri nəql etmək üçün mikrokanallar açılır və sonuncu mərhələdə götürülmüş saz kökləri həmən açılmış mikrokanallara səliqəli bir şəkildə yerləşdirilir. Pasientin başının arxasına götürülmüş saz kökləri donor bölgəsinə sarğı qoyulur. Bir gün sonra sarğı açılır, hüquma icra olunur. 7 gün müddətində pasient əkilmiş sahəyə qulluq edir. Qulluq etmək üçün vasitələri tərəfimizdən verilir. Pasientə biz bunu öyrədirik, necə qulluq eləmək lazımdır. Və saç həkiminin 7-ci günündə artıq qabıqlar, yaralar təmizlənir. Pasient normal həyatına qayıdır, normal işinə, həyatına davam edə bilir və estetik nöqteyi nəzərindən də heç bir yara, qabıq, çapılıcı qalmır. Bu prosedurun əvvəli və sonrasını danışdıq. Bəs prosedurun özü nə qədər müddət davam edir, neçə saat bu əməliyyat davam edə bilər? Prosesin əvvəli barədə danışdıq, amma əvvəli biz bunu vurguluruqsa, onu da qeyd eləmək istəyirəm ki, mütləq saç həkiminə gedən pasientlərə hər zaman 5 gün öncədən spirtli içki, 3 gün öncədən siqaret çəkməməyi tövsiyə edirik. Saç həkimi əməliyyatının davam etmə müddəti əkiləcək sahənin böyüklüyündən asılı olaraq 4, 6, 8, bəzən böyük sahələrdə 10 saat davam edə bilir. Ancaq bu fasilələrlə baş verir. Çünki ilk öncə pasientin əkiləcək nahiyyədə olan planlama, deyək ki, ön alın cizgisi çox vacib bir meyardır saç həkimində ön alın xətti və bu sahə üzrə olan planlama saç qırxılır, yuğulur. Yəni, bu özü bir zaman alır. Deyək ki, bir saata yaxın hazırlıq zamanı keçir. Ondan sonra nahar fasiləsi olur, çay içir, kofe içir. Yəni, pasient özünü klinikada, xəstəxanada deyil, tam komfortlu bir yerdə özünü hiss eləyir. Və bu fasilələrlə birlikdə, qeyd elədiyim saat müddətlərində saç həkimi əməliyyatı başa çatır. Bu, ümumiyyətlə, xüsusi bir qulluq tələb edirmi əməliyyatdan sonraki dövr? Saça hər hansı bir xüsusi qulluq? Əməliyyatdan sonra, bəli, bir gün sonraki sarğı açılır. Tərəfimizdən pasientimizə ilk yuma icra olunur. Yuma qaydası izah olunur. 7 gün müddətində gündə bir dəfə biz izah elədiyimiz şəkildə pasient saçlarını yumalıdır. Yatarkən arxa üstə yatmalıdır bir neçə gün. Ayaqda durarkən başını önə əyməməlidir ki, alında şişkinliklər əmələ gəlməsin. Və saç həkimindən sonra 10 gün müddətində spirtli içki içməməyi tövsiyə edirik. Bir ay müddətində sauna olsun, basin, idman, ağrı-fiziki iş, yumuşaldacaq. Bəli, tərləmə, deyək ki, futbol oynamaq, qaçmaq, bunları tövsiyə edirik. Tərləmək də olmaz. Bəli, dediyim kimi, 7 gündən sonra artıq normal həyatına qayıda bilir. Hətta pasiyonun 2 gün sonra işə də çıxa bilir. Sadəcə estetik nöqtəyi nəzərindən qabıqlar təmizlənsin deyə biz deyirik ki, 7-ci gün qabıqlar təmizlənir. Ancaq ehtiyac olduğu halda 2 gün sonra, saç həkimindən sonra pasiyent sərbəst şəkildə sarğısız işinə davam edə bilər. Saç həkimi prosedurundan sonra effekti neçə müddət sonra görmək olur? Saç həkimindən sonra ilk 10-cu gündən etibarən bu orqanizm nasıl olaraq hər kəsə fərdi ola bilir. Bəzən 2-ci həftədə, bəlkə 3-cü həftədə saç həkimində şok tökülmə deyilən bir dövr başlayır. Həkimdən saçlar qalır, üzərində olan tüklər, saçlar, köklər qalır, saçlar tökülməyə başlayır və bu heç də o demək deyil ki, əkilən köklərin üzərində olan bütün saçlar tökülür. Yenə də fərdi olaraq insanlarda fərqlənir, bəzilərində çox hissəsi tökülür, az hissəsi qalır, digərlərində azı tökülür, çoxu qalır. Tökülməyən saçlar uzanmağa davam edir, tökülmüş saçlar 3-cü aydan etibarən artıq aktiv şəkildə çıxmağa başlayır. Uzanan saçlar 6 ay müddətində olan əkilmiş saç köklərinin artıq 60-65, bəzən 70% nəticəsini əldə edirik. 8-12 ayda tamamı saçlara çıxmış olur. Mən səhv eşitməmişəmsə, əgər yanılmıramsa, qaşa da tük əkilmə proseduru var. Bəli, bununla məşğulsunuzmu? Bəli, qaş həkimi olsun, bəylərdə saqqal həkimi olsun, xanımlarda saç həkimi olsun, xanımlarda ən çox müraciət edirlər. Deyək ki, sağ-sol gicək nahiyələrində saç tökülməsilə bağlı biz buna dermatologiya, trakson, alopeça deyirik. Deyək ki, saçların həddən artıq möhkəm yığılıb toplanması nəticəsində gicək nahiyəsində saçlar seyrəlir, tökülür. Bəzən olur ki, xanımlarda alın hissəsinin böyük olmasına qədər olaraq alın ölçüsünün üz quruluşuna uyğun olaraq kiçildilməsi ilə bağlı belə müraciətlər bizə olur. Bəylərdə və həmçinin qaş həkimi, eləcə də bəylərdə saç həkimindən başqa saqqal həkimindən bağlı bəli, bizə müraciət eləyirlər. Yəni, harada ki, saç şəklini nəql eləmək mümkündür, biz o işi görürük.
Stark Travel şirkəti sizi İslam aləminin müqəddəs Məkkə, Mədinə və Qüds şəhərlərinə hər ay təşkil edilən ziyarətlərə dəvət edir. Ümrə və Qüds ziyarətləri həm qrup, həm də fərdi şəkildə tərtib edilir. Allah Təala buyurur, Kəbə evini ziyarət etmək insanların yoluna gücü çatan hər kəsin Allah qarşısında borcudur. Əziz müsəlmanlar, bu yolda sizə xidmət etmək bizim borcumuzdur. Stark Travel. Travel şirkəti sizi İslam aləminin müqəddəs Məkkə, Mədinə və Qüds şəhərlərinə hər ay təşkil edilən ziyarətlərə dəvət edir. Ümrə və Qüds ziyarətləri həm qrup, həm də fərdi şəkildə tərtib edilir. Allah Təala buyurur, Kəbə evini ziyarət etmək insanların yoluna gücü çatan hər kəsin Allah qarşısında borcudur. Əziz müsəlmanlar, bu yolda sizə xidmət etmək bizim borcumuzdur. Stark Travel. Saçla saqqalın əkilmə prosesində olan fərq? Saqqal əkimindən saç əkimi texnikası demək olar ki, eyni cür olunur. Sadəcə əkiləcək sahə fərqlidir, zona fərqlidir. Saç əkimi zamanı başda tökülmüş sahəyə saç kökləri... Məsələn, saçdan götürüb saç əkirsiniz, bəli, saqqaldan? Saqqalda da yenə başın arxasından ənsən ayısının saç kökləri götürülür. Eyni nahiyədə və götürüb. Eyni qaydada saqqal nahiyəsinə nəql olunur. Bu saçlar bizə neçə müddət xidmət göstərir? Ömürlükdür mü? Əkilən saçlar tökülmür, əkilən saçlar ömürlükdür. Ancaq bir ancağı var ki, donor bölgəsi doğru seçilməlidir. Bəzən olur ki, bizə müraciət edən pasiyentlər belə qeyd edirlər ki, məsələn, mənim bir dostum var idi, saç əkdirib. Deyək ki, 4 il, 5 il öncə saçları tökülməyə başlayır. Burada iki səbəb ola bilir. Birinci səbəb, pasiyentin öz saçları olduğu halda aralarına əkim olunub və öz saçları sonradan tökülməyə davam etdiyi üçün seyrəklik yaranır, yenidən boşluqlar yaranır. İkincisi, donor bölgəsi ənsən ayəsi olsa belə, xüsusi bir zolaqdır ki, o zolaqdan götürülən saç kökləri alın və təpən ayəsində olan saç kökləri kimi dihidrotestosteron hormonuna həssas olmadığı üçün tökülmür. Amma başın arxasında, ənsən ayəsinin yuxarısında, təpən ayəsinin arxasında olan saç kökləri götürülərsə, əkilərsə eyni ilə digər saçlar kimi tökülməyə başlayacaq. Yəni, iki səbəbdən ola bilir. Ya donor bölgəsi doğru seçilmir, ya da ki, pasiyentin əvvəlcə öz saçları olub, aralarına həkim olunub, öz saçlarının tökülməsi nəticəsindən yenidən seyrəlik yaranıb. Yəni, bu halda ola bilər. Başqa halda əkilən saçlar tökülmür və daimidir, ömürlükdür, qalıcıdır. İstənilən qədər öz saçınız kimi uzada bilirsiniz. Doktor, bayaq biz danışdıq xüsusi baxımdan. Bu xüsusi baxım üçün hər hansı bir müəyyən bir preparatlar varmı, yoxsa sadəcə hər hansı bir şampunu alıb və yaxud da bir məhlul alıb istifadə etmək mümkündürmü? Saç həkimindən sonra saça qulluq etmək üçün lazım olan vasitələr tərəfimizdən pasiyentə verilir. Və 6, 7, 8 ay, bəzən 1 il müddətində bu şampunlardan istifadə etməyi tövsiyə edirik. Bunlar apteklərdə satışda olur, marketlərdə var, tapıla biləndir. Hətta bəzən pasiyentlər tapmaqda əgər çətinlik çəkərlərsə, adi deyək ki, uşaq şampunları zərərsiz olan bu şampunlardan belə istifadə edə bilərlər. Bizə lazımdır ki, istifadə olunan şampunların pH-ı 5.5 olsun, saçlar üçün tam zərərsiz olsun. Artıq saçlar çıxdıqdan sonra istədiyi şampunlarla vasitələrlə saçlarını yuya bilərlər. Amma ilk öncə lazım olan, qulluq üçün lazım olan vasitələr tərəfimizdən pasiyentlərə verilir. Bizdə olan məlumata görə sizdə nəinki Azərbaycanda, həm də hüdudlarımızdan, kənardan da sizin pasiyentləriniz var, sizə müraciət edirlər, siz oralarda da məşhursunuz. İstəyirəm bu haqda danışaq ki, bizim tamaşaçılarımızın da məlumatı olsun. Təbii ki, bizim üçün qürur verici haldır ki, bizə müraciət edən pasiyentlər, yəni öz deyək ki, Azərbaycanımızdan kənar
sərhədimizdən kənardan pasiyentlər bizə müraciət edir. Və ən çox deyək ki, müraciət edən ölkələrdən Rusiya olsun, Ukrayna, Ərəb ölkələri, hətta Amerikadan bir pasiyentimiz olub, Avropadan pasiyentlərimiz gəlir. Və hər kəs kimi bizim üçün qürur verici halda ki, artıq Azərbaycanda həkimlərimiz var ki, onlara müraciət eləmək üçün artıq digər ölkələrdən pasiyentlər müraciət edir. Və bu da təbii ki, bizim deyək ki, hər hansı bir müraciət eləmiş pasiyentə göstərdiyimiz xidmətin göstəricisidir. Misal olaraq deyə bilərik ki, məsələn, Dubaydan bizim bir il öncə bir pasiyentimiz müraciət eləmişdi. Biz ona mükəmməl bir sıra çəkimi icra eləmişdik. Artıq o pasiyentin vasitəsindən bizə bir neçə pasiyentə müraciət eləyib. Onlar bizə gələndə, yəni qeyd edirlər ki, biz bilmirdik ki, Azərbaycanda da saç çəkmə əməliyyatı, saç ölkənin nəqli əməliyyatı icra olunur. Adətən İran və Türkiyə ağlarına gəlir. Amma biz çalışırıq ki, öz xidmətimizlə, öz belə deyək, bizə müraciət edən pasiyentlərə yüksək xidmət göstərməklə həm eyni zamanda ölkəmizi təmsil eləmiş oluruq, həm də bir növ başqa ölkələrdən pasiyentlər cəlb edirik. Doktor, ümumiyyətlə bu saç tökümünün qarşısını almaq mümkündürmü? Saç tökümünün qarşısını almaq mümkündürmü sualına cavab vermək üçün öncə səbəbləri araşdırmaq lazımdır. Çünki saç tökülməsinin səbəbləri çoxdur. İstər bəylərdə, istər xanımlarda. Bəylərdə, deyək ki, və xanımlarda bəzi səbəblər, ortaq səbəblər var. Bunlar nədir? Vitamin, mineral, mikroelement çatışmazlığı, stres səbəbindən, immunitet çatışmazlığı səbəbindən, deyək ki, dəri xəstəliyindən ola bilər. Və kişilərdə ən çox rast gəlinən bildiyimiz geniş yayılmış androgenetik tipli saç tökülməsidir. Səbəblər əgər deyək ki, vitamin, mineral, mikroelement çatışmazlığıdırsa, bu deyək ki, balanslaşdırıldıqda, bərpa olunduqda təbii ki, saç tökülməsi dayanır. Amma yox, artıq androgenetik tipli saç tökülməsi varsa, tətbiq olunan müalicələr daimi və müvəqqəti müalicə üsulları var. Daimi müalicə üsulları bəzən pasiyentlərdə cinsi zəiflik, sonsuzluq yaratdığı üçün tərəfimizdən ümumiyyətlə bu müalicə tətbiq olunmur. Və bizə müraciət eləmiş pasiyent daha öncə müayinədə olubsa və ona bu preparatlar təyin olunubsa, dərhal tərəfimizdən xəbərdarlıq olunur, həmən preparatların qəbulunu saxlamasını tövsiyə edirik və bildiririk ki, bu preparatların uzun müddət qəbulu sizdə nəinki saç tökülməsini saxlaya bilər, daha ağır fəsad, cinsi zəiflik və sonsuzluq yarada bilər. Və bu bizim tərəfimizdən icra olunmur. Qalır digər metodlar, müvəqqəti metodlar. Bunlar nədir? Bildiyimiz PRP və yaxud PRP açıqlaması, plated rich plasma və yaxud bəzi deyək ki, ölkələrdə buna GRP deyirlər. GRP, yəni grow factor rich plasma, saçı böyümə faktoru, böyümə faktoru zəngin olan plazma və yaxud trombositlərə zəngin olan plazma. Bunlar eyni şey edilmək olar, sadəcə probirka fərqləri var. Bu metodlar PRP tətbiq eləməklə, GRP tətbiq eləməklə və yaxud mezoterapiya tətbiq eləməklə müvəqqəti olaraq saç tökülməsini canlandırmaq, başın dərisindən saçların tökülməsinə səbəb olan dihidrotestosteron hormonu uzaqlaşdırmaq mümkün olur, ancaq bunlar müvəqqətidir. Daimi deyil. Biz hər zaman vurğuluruq ki, pasiyentlərə bu müalicə daimi deyildir, müvəqqətidir. Saç çöklərinin tökülməsi bir müddət dayanacaq, daha sonra davam edə bilər. Xanımlarda isə dediyimiz səbəblərlə yanaşı ən çox hamiləlik dönəmində hansı ki vitamin, mineral, mikroelement itirir. Doğuşdan sonra süd vermə dönəmində hətta qanxına bənzər vəzinin xəstəliyi zamanı TSH hormonunun və yaxud sərbəst traksin, FT4 hormonunun azalması səbəbindən və yaxud digər qanmalan səbəblərdən saç tökülmələri baş verir. Təbii ki, bunları aradan qaldırdıqda saç tökülməsi dayanır, saçlar əvvəlki kimi bərpa olunur və uzanmağa davam edir. İstər Türkiyədə, istər Azərbaycanda, istər dünyanın hər bir yerində saç həkimi yapma haqqına sahib olan branş sahibləri plastik cərrahlar və dermatoloqlardır. İxtisasca dermatoloq olabildiyim üçün saç həkimi haqqı yapma haqqına sahib olan bir doktorum. Ən son saç həkimi texniyi nə isə, FUE olsun, DHA olsun, Safir saç həkimi olsun, sedasyonlu saç həkimi onu hastalarımıza yapıyoruz. Saç həkimi yapılan hastalara bir gün sonra sarğıları açılır, iki gün sonra iki kama yapılır, bir hafta sonra qabuq dökmə əyləmi yapılır. 3 ay sonra əkilən köklərdən yeni saçların çıxması başlayır. 6 ayda əkilən saçların 60-70% 8-12 ayda tamamı çıxmış olur. Aynı zamanda həm Azərbaycandan olan yəni arkadaşlarımıza, həm yurt dışından gələn arkadaşlarımıza saç həkimi yapıyoruz. %100 ağrısız sedasyonlu saç həkimi yapıyoruz. Saç həkiminin hər tekniğini FUE olsun, DHA olsun, Safir olsun, hər tekniği sizin üçün yapıyoruz. Araz bəy, saç əkimi prosesində gigiyenaya nə qədər diqqət yetirirsiniz?
Meyin xanım, saç həkimi əməliyyatı bütün əməliyyatlarda olduğu kimi təbii ki, stil bir şəraitdə icra olunur. İlk öncədən, az öncə qeyd elədiyim kimi, müayinə gələn pasientlərdən qan analizləri götürülür. Hər hansı bir yoluxucu infeksiyon xəstəliklərin olub-olmaması araşdırılır. Əgər aşkar olunursa, təbii ki, pasientlərə saç həkimi icra olunmur. Qalan hallarda, deyək ki, hər bir əməliyyatlarda istifadə olunan alətlərin uzuvları bizə bir dəfəlikdir. Hər bir pasientlərdə dəyişdirilir və dəyişdirilə bilməyən alətlər təbii ki, əməliyyatdan sonra növbəti əməliyyat üçün hamısı sterilizasiya olunur və steril bir şəraitdə saç həkimi əməliyyatı icra olunur. Və qeyd edeyim ki, mərkəzimiz Azərbaycanda olan kompleks saç həkimi mərkəzidir, ancaq saç həkimi ilə məşğul olur və bunun üçün də bütün dünyada saç həkimi əməliyyatları hansı protokolla həyata keçirilirsə, eyni qaydalarla bizdə yüksək səviyyədə icra olunur. Araz bəy, bizə doğru bildiyimiz yanlışlardan danışın. Yəni, nəyi düzgün sanırıq, amma əslində mifdir. Belə bir şey yoxdur əslində. Bəzən bizə müraciət edən pasientlərin vurguladığı bir neçə məsələlər var. Təbii ki, onlar da bunu haradansa eşidirlər. Ən çox verdiyi suallar budur ki, doktor, biz eşitmişik ki, saç həkimi əməliyyatından sonra xərçəng xəstəliyi yaranır. Biz onlara da izah edirik və buradan verilişiniz vasitəsilə izləyicilərə də bildirmək istəyirik ki, saç həkimi əməliyyatı estetik əməliyyatdır. Saç həkimi əməliyyatı adından məlum olduğu kimi hair transplantation saç köklərinin nəqli əməliyyatıdır. Heç bir xərçəng xəstəliyi ilə söhbət edə bilməz və bunlar yanlışdır. Siz dediyiniz kimi doğru bildiyimiz yanlışlardır. Və bəzən başqa bir şeylər eşidirik pasientlərdən ki, saç həkimi əməliyyatından sonra cinsi zəiflik yarana bilər. Onlar yenə də səhv salır. Biz onları qeyd edirik ki, saç həkimi əməliyyatından sonra heç bir fəsad, heç bir zərər ola bilməz və bunun da canlı nümunəsi kimi hər zaman onlara göstərəm ki, hətta mən özümə belə saç həkimi əməliyyatı icra eləmişəm. Əgər bunun hər hansı bir zərəri fəsadı olsaydı, təbii ki, özüm üzərində bu əməliyyatı həyata keçirməzdim. Bəli, indi mən canlı-canlı görürəm sizin saçınızı. Efirdən öncə də bayaq Araz bəylə biz tanış olanda bizim əməkdaşlar vurğuladılar ki, Araz bəyin öz saçı da əkilmə saçdır. Bəli. Yəni qətiyyən bilinmir. Yəni siz deməsəydiniz mən onun fərqinə varmayacaqdım. O dərəcədə, yəni çox səliqəli. Çox sağ olun. Bizim qarşımıza qoyduğumuz hədəf və pasientlər bizə niyə ən çox müraciət edirlər? Həkim zamanı maksimal qrift həkim edirik və maksimum sıxlıqda, mümkün olan maksimum sıxlıqda saç həkimi icra edirik. Araz bəy, istəyirəm son olaraq öz sahəniz üzrə tamaşaçılarımıza məsləhətlərinizi verəsiniz. Məsləhətim ondan ibarət olardı ki, kompleksinizdən azad olun. Cavan yaşlarda keçəl və ya saçsız gəzməyə dəyməz. Hal-hazırda bu problemin çox gözəl bir həlli var. Saç həkimi əməliyyatı tamamilə ağrısız icra olunur. Heç bir fəsada zərəri yoxdur. Əvvəlki saçlarınıza qovuşa bilərsiniz. Əvvəlki belə deyək, estetik gözəlliyinizi geri qazana bilərsiniz. Sadəcə müraciət etmədən öncə yaxşı-yaxşı araşdırın. Lazım olan mütəxəssisə müraciət edin. Müraciət elədiyiniz mütəxəssisin həkim olduğunu araşdırın. Əmin olun. Ondan sonra müraciət edin və kompleksinizdən siz də bir dəfəlik azad olun. Əgər xeyri var verilişinin izləyiciləri müayinə olmaq istəsələr, efirdə aşağıda qeyd olan nömrələrlə əlaqə saxlayıb, pulsuz müayinələrdən yararlana bilərlər. Biz onlar üçün müayinəni ödənişsiz edib və gərəkən məsləhətlərimizi, tövsiyələrimizi verə bilərik. Çox gözəl. Əziz xeyri var izləyiciləri, sizin üçün xüsusi təklif verdi Araz bəy. Aşağıda qeyd olunan nömrələrlə əlaqə saxlasanız, pulsuz, heç bir ödəniş etmədən sizi şəxsən Araz bəy özü müayinə edəcək. Çox sağ olun, təşəkkür edirik Araz bəy bugün bizə belə ətraflı məlumat verdiyinizə görə. İstər Türkiyədə, istər Azərbaycanda, istər dünyanın hər bir yerində saç həkimi yapma haqqına sahib olan branş sahibləri plastik cərrahlar və dermatoloqlardır. İxtisasca dermatoloq olabildiyim üçün saç həkimi haqqı yapma haqqına sahib olan bir doktorum. Ən son saç həkimi texniyi nə isə, FUE olsun, DHA olsun, Safir saç həkimi olsun, sedasyonlu saç həkimi onu hastalarımıza yapıyoruz. Saç həkimi yapılan hastalara bir gün sonra sarğıları açılır, iki gün sonra iki kama yapılır, bir hafta sonra qabuq dökmə əyləmi yapılır. 3 ay sonra əkilən köklərdən yeni saçların çıxması başlayır. 6 ayda əkilən saçların 60-70%-i 8-12 ayda tamamı çıxmış olur. Aynı zamanda həm Azərbaycandan olan, yəni arkadaşlarımıza, həm yurt dışından gələn arkadaşlarımıza saç həkimi yapıyoruz. %100 ağrısız sedasyonlu saç həkimi yapıyoruz. Saç həkimin hər tekniğini FUE olsun, DHA olsun, Safir olsun, hər tekniği sizin üçün yapıyoruz.
Studiyamızda qonağımız dermatoloq, saç həkimi üzrə mütəxəssis Araz Əmirov idi. Minnətdarıq sizə, sizə də diqqətinizə görə çox sağ ol deyirik. Növbəti verilişlərdə görüşmək ümidi ilə.